Başından aşağı olmaz. Ne bileyim, haberdarlığı bileyim. Stop. Stop. Hakimlerden kağıdıyla. Özbədimi xol deyə bu. Döyüş davam elə. Heç, heç bir şey yox. Dəvət elə. Bu döyüşdə hakimlərin yetkilərinə görə qırmızı üçün sahibdir. Bu görüşə qalibi görüşürüz bu dönüşü. Zabidən işlə. Zabidən işlə. Dəvət olunur. 7-9 yaş arası, 8-20 kilogramda olan imansılar. Abbasov Ali, Koldevi, Yusufli, Nurlan, Ağdaş. Korna burada da korna. Sıfır. Oğlum.